Sumqayıt Dövlət Dram Teatrı, biraz əvvəl mən anonsda söylədim, Nizami ili çərçivəsində, düzdür, Nizami ili keçən il biz Nizami ilini qeyd elədik, amma dühamızın, böyük dahi Nizaminin yaradıcılığına, daha doğrusu onun poeziyasına hər zaman müraciətlər olunur. Bəli, Sumqayıt Dövlət Dram Teatrı da Xəzinə adlı tamaşayla, hansı ki onun əsərlərinin motivləri əsasında hazırlanmışdı. Yeni bir tamaşanı artıq təqdim elədilər, premierası oldu. Mən həm ssenari müəllifi Hafiz Alıxanlı, eyni zamanda Hafiz Ataxanlı, üzr istəyirəm, və tamaşanın quruluşçu rejissoru, Sumqayıt Dövlət Dram Teatrının baş rejissoru, xalq artisti Firudin Məhrəmovu. Mən istəyirəm, salamlayın. Sabahınız xeyir olsun deyirəm hər birinizə. Salam, biz də salamlayırıq sizi. Bəli, fikirlərinizi eşidək. Premiyerə necə keçdi? Mən ilk növbədə mənə doğma olan tələbəli illərindən bura gəlib getdiyim doğma, məqalı doğma ocağı və doğma insanları salamlayıram. Sonra da Mədəniyyət kanalı ilk fəaliyyəti başladığından ki, mən də xoşbəxtlik nəsib olub, mən də başlamışam və bütün doğmaları salamlayıram. Tamaşa çox maraqlı keçdi və minnətdaram Mədəniyyət Nazirinə ki, belə bir mütəfəkkir şair üçün Azərbaycan mədəni təfəkkür tarixinin memarı mən adlandıranım belə bir duha üçün bu şəraiti yaratdılar və biz onun motivləri əsasında və təşəkkür edən Firdun Məhrəmov bizim xalq artistimizə ki, mənə təklif elədi, bunu yazdıq və biz nəticədə maraqlı bir iş və ilk dəfə olaraq Sumqayıt Teatrına mən deyim ki, müəlliflə rejissor demək olar ki, ilk gündən son ana qədər, premiera gününə qədər birgə işlədi. Yəni, bəzi məqamlar, bəzi səhnələr, tutaq ki, mizanda mizanı qururdu və Firdun Məhəm deyirdi ki, burada nəsə bir boşluq var mizanda, o boşluq olmasın. Anındaca mən orada mən deyək ki, diyaloq artırdım. Çox gözəl bir iş prosesidir. Çünki senar yazılır, rejissora təqdim olunur, bu deyil. Sadəcə olaraq bərabər iş birliyi. Hətta, məsəl üçün, elə əvvəllər də olub bu Ədir İskəndərovla Səməd Vuğunun birgə iş birliyində də, məsəl üçün, yəni bir var ki, piyes əvvəlcədən yazılır. Hər hansı hazır piyesi götürəndə də rejissor öz təfəkkürünə görə istərsiniz orada nəsə dəyişiklik edir. Deyə, ideyanı dəyişmədən, o zəmini qoruyaraq dəyişir. Amma bizdə o proses yaxşı getdi. Yəni, bir-birimizi başa düşürdü. Ümumiyyətlə, bu əsəri götürəndə bizdə belə oldu da, yəni bu bizdə demək olar ki, çoxdan pandemiyaya görə bizdə keçid ilinə keçdi. Bu bilirsiniz ki, bütün tamaşaçılar ki, yəni pandemiya. Amma çox da sənət adamlarına bir ziyan oldu. Amma olsun. Olsun, bu bir xeyri də oldu ki, tamaşaçılarda bir aclıq var verib ki, tamaşaya gələndə uzun müddət ki, tamaşa görmürdülər, hamısı onlayn gedirdi, bilirsiniz. Amma proses çox maraqlı getdi, biz Hafiz müəllim özü deyər, Nizami ümumiyyətlə əsərlərindən 5-dir, xəmsədir. Biz çox fikirləşdik ki, adını nə qoyaq, müxtəlif adlar fikirləşdik. Axırda Nizami özü xəzinədir. Xəzinə nə mənə? Yəni, ümumiyyətlə... Sirlər xəzinəsi deyil də, xəzinə. Xəzinə, bilsəcə, sözün bədii estetik çəkisi, məna, məzmun yükünü daha çox qabartdıq və yəni xəzinə burada həm Nizami özü bir xəzinədir, həm söz xəzinəsi var, həm əsər boyu görünməyən metafora, obraz səviyyəsinə qalxan ağıl, zəka və xəzinə, qızıl, yəni maddiyyət də gelir burada. Xeyirlə şəhərin mübarizəsi və sonda, əsərin sonunda o antagonizm, gedir, görünməyən bir formada tamaşaçı onu duyur, arxa fonda gedir ki, deməli, ağılla, zəka və sərvət. Eyni zamanda burada bir tamaşada maraqlı nədir, yəni biraz spesifik cəhəti nədir? Meydan məhsəki oyunlarından istifadə olunub müəyyən dərəcədə və meydanbəylər hadisələri idarə edir. Əslində, müriddir, həm müriddir, həm meydanbəydir. Hadisələr içində girir və tamaşanın içində belə obraz dəyişir, cilddən cildə girir. Yəni, bilirsiniz, bizim Azərbaycan teatrının kökləri başlayıb ilk meydan oyunlarından, yəni profesional teatrından qabaq bizdə meydan, şəbih tamaşalar olub və oradan rişələnmə var. Eyni zamanda müasir avantqard teatr üslubları ora gətirilibdir rejissor tərəfdən və meydanbəylər hadisəni idarə edir. Meydanbəylər xeyirlə şəhərin mübarizəsində bir oyun oynayırlar və çox maraqlıdır rejissor da. Biz rejissor Lego qədim latınca oyuncu, oyunu idarə edən müdrik adam mənasını verir və rejissor da oyunu orada idarə edir, onu aparır və bu funksiyanı burada müridlərə verir. Və əsərin sonunda da, yəni sonda gəlir, müridlər gəlir,
texniki effektler orada gözəl, çox maraqlı dekorasiya var, texniki effektler var. Və təbii ki, bu yerdə rəssam, qoluçu rəssam Elşan Sərxanoğlu minnətdarını bildirməyə bilmərik. Və onun sayəsində deməli yuxarıdan, ştangetdən Nizaminin sanki əl yazmaları, düşüncələri, gələcəyə ötürdüyü mesajlar düşür. Və müridin biri isə qızılı gətir qoyur. Tamaşatçıya bir seçim etmək imkanı yaradır ki, bu qızıl sərvət, bu isə müdrik kəlam. Yəni söz hər şeydən ucadır. Ağıl, zəkə, orada da biz belə bir şey var ki, İskəndər Nüşabi ilə söhbətində biz məşhurdur təbii bunu hamı bilir, amma orada sonda... Ki qızıl qoyur bunun qabağına ki, ye. Və Nüşabənin qarşısında məğlub olan İskəndər bir söz işlədir ki, mən indi anladım ki, dünyada ən güclü silah ağıl və zəkadır. Ona görə mən ordumu geri çəkirəm. Və geri çəkir qoşulu müridlərə. Qoşulu mürid gedir və sanki bunlar hamısı müəllif tərəfindən və rejissor tərəfindən bütün bu obrazlar birləşir və 5 hekayəti, 5 plisyan. Ona görə bunun janrını biz açıq əvvəl mən fikirləşirdim ki, janrın adını qoyaq, belə deyək, nizami ruhuna tutuşmaq, nizami ruhuna varıb getmək, belə bir yazanda belə bir düşüncə vardı və sonradan mən təklif elədim ki, bəlkə bunun janrı olaraq adını qoyaq, asosiasiya tutuşma. Amma Mədəniyyət Nazirindən də Könül xanım da gəldi, baxdı, tamaşanı qəbul edilər və düşündü ki, dövlət teatrında biraz bu, belə deyək, eksperimental janr eləmək biraz nədir, müasir, etik fritçə alab belə qəşək. Bax, Hacı müəllim, siz danışırsınız bütün bu incəlikləri, belə deyək, vaxtımız, zamanımız çərçivəsində söylüyorsunuz. Məndə belə bir sual doğur da ürəyimdə. Yetərincə dərin bir mövzudur, əhatəli bir mövzudur. Və 5 əsərdən müəyyən motivləri seçmək, teatr şəklində, tamaşa şəklində, belə deyək, tamaşaçılara çatdırmaq ki, tamaşada biraz, üzr istəyirəm, yorğunluq olmasın, bir az söylədiyiniz kimi, boşluqlar olmasın. Bax, bu çox həssas məqamdır. Bunun ötəsində necə gəldiniz? Bunu yaxşı vurğuladınız siz. Əgər burada, deyək, 5 dənə əsərlərindən, 5-liyindən ən gözəl səhnələri, yəni ideyasından olan səhnələri, əgər onları bir-birindən bağlamazsan, bu adı kompozisiya olur, onu düz deyirsiniz. Amma Hafiz mənim demişkən, biz məhz onun üstündə işlədik ki, bu hadisələri, məsəl üçün orada bir səhnə var ki, xeyir şərdən sonra Leyli Məcnun başlayır. Şər xeyri öldürəndən sonra bir stop kadr deyilən şey vardır. Vurur, donub qalırlar. Sanki miniatür. Miniatür, o stopları miniatürlə və Məcnun gəlir. Gəlir, baxır bu heykələ, yəni qiymətləndirir və o xeyrin şərə verdiyi qızılı götürür, yəni baxır və o qızıl sonra oynayır. Məcnun deməli, qızılla zənciri götürüb, orada qəşəng hafiz. Deyir ki, qeys, bu nədir? Deyir, bu mənim dərdimdir, bu mənim dərmanım. Qızılı deyir, dərmanım. Amma dərdimi dərmanıma dəyişməməsla. Divaniyə zəncir yaraşır. Qızılı atır, yəni o şərdən gələn, xeyirdən. Bəs xeyir şərdən sonra Leyli Məcunla o, belə deyək, bağlanması çox gözəl yerinə çıxır. Körgə, həm bağlanması, həm də o Məcunla sualı mürid verir. O müridlər bizdə yaxşı xət kimi alındı. Elə Hafiz minnətdarlığımı bildirirəm ona görə ki, yəni Nizamidə o mürid söhbəti yoxdur, amma bu şeyx olduğuna görə bir də gördüm yazılarında artıq mürid sözü gedir. Biz o müridləri 5 nəfər elədik, həmən dediyi o meydan. Rejissor da müridi götürdü, meydan bəyyə çevirdi. Yəni, tamaşa boyu onlar dəyişirlər. Meydan teatrının o poetik, estetik göstəricilərini gətirdi, çıxartdı. Çox qəribə. Yəni, burada marağın nədir? Deməli, birinci hekayətdə Qrateks var. Belə deyil, sarkastik, qratik. Nizaminin bir Dəlləy və Harun Ərəşid var. O komediyayla başlayır, çox qəribə. Sonra gəlir faciəvi notlar var. Xosrov Şirin gəlir. İbrətamiz hadisələr var və qızıl oynayır. Qızıl əvvəldən sona kimi oynayır və sonda gəlir tamaşaçı. Yəni o əhvalatamı bilir ki, Dəlləyi dindirən onun ayağının altında qızıl olur. Qazırlar qızılı çıxardırlar. Dəlləyi o qızılı götürüb bütün tamaşa boyu. O qızıl gelir axırda Nüşabə İskəndərə. Qızıl verir ki, yeməyə və burada həm də başdan ki, necə başlayır o müridlər hələ ki, tam kamilləşməyiblər. Yəni, başdan proses gedir, elə bir ki, Nizaminin həyatını keçə-keçə, əsərlərindən keçə-keçə axırda bir kamilləşmə gedir. Biz axırda o sufi rəqsini verdiyik, ondan sonra sonda hətta İskəndər üçün də gözəl bir monolog yazdı, İskəndər də elə bir ki, müdrikləşdi, kamilləşdi. İskəndərin belə bir sözü var, Allahım, mənə fatihliyi verdin,
qalalar aldım, şəhərlər fəth elədim. Hər şey, evet. Və əmrimdə olan ustalar dəmiri parıldadı, min bir qəlibə saldılar. Amma ağlımıza gəlmədi ki, içimizi parıldadaq, təmizləyək. Allahım mənim ruhumu təmizlə, məni işığa çıxardı. Belə bir monologla Muxtar İskəndər, yəni. Şübhəsiz ki, orada məsəl üçün, orada təkcə... Yetərincə müasir devirlə. Çox. Orada müharibə mövzusu var ki, Nüşabənin o sözləri var. İskəndər bir söz deyir. Müzəffər ali, deməli, müzəffər ordu başçıları yalnız xalqının azadlığı naminə müharibə edirlər. Hələ belə yox, xalqının istiqlal yolunu çıxartmaq üçün. Yəni, çox şeylər var ki, müasir dövrünə. Mən bir şey deyim sizə, məsələn, dostlar, çox adamlar gəlmişdi, tanımış. Sənə adamlar gəlmişdi, Profesor İlham Rəhimli, Nadir Hüseynov müəllimimiz, sayt redaktorları gəlmişdi və dostumuz, deməli, Ənvər, rejissor Ənvər Mansurov dedi ki, mən rusca oxumuşam, rus dilliyə, Moskvada işləmişəm və mən gedib evdə nizamını bir daha istəyirəm, təkrar eləyəm. Və bir neçə, məsələn, Paşa Qəlbəni dedi ki, mən gözləmədim ki, Nizami Gəncəvinin 5 əsərinin bu nəhəng bir konseptini, nəhəng bir müdrik fəlsəfə konseptini məhz saat yarımlıq, bir saat 40 dəqiqəli tamaşada bu formada tətbiq edəmək və sanki bir konspektləşdirib insanlara beyninə yetmək ki, baxın, Nizami budur. Yəni, Nizaminin bütün fəlsəfi, estetik dünya görüşü, bütün həyat haqqında bilgiləri, təbii dünya fəlsəfəsində fikirlər də var, amma biz orada bir şey daha sübut eləmək istəyirik ki, əslində, Heylinin bir sözü var. Bəşəriyyət özünü tapmaq üçün üzünü şərqə tutmalıdır. Şərq həmişə yaradıb, Teodor Beyfeyn də sözüdür, şərq yaradır, qərb isə iktibas edir və biz, doludur bizdə fantaziya, yaradırıq, qərb onu düstura salır, təqdim edir bizə. Ümumiyyətlə, dostlar, bir söz deyim sizə, baxın, Sumqayıt Dövlət Dram Teatrının son işindən danışırıq. Əvvəldən elə Sumqayıtda sənə sevərlər çox fərqli qarşılırlar, belə tamaşalar olsun, konsertlər olsun, mən öz müşahidələrimdən də irəli gələrək bu fikirləri söylüyürəm. Elə istəyirəm, söyləyim ki, sizin teatrda daha hansı işlər görürlər, refirdim mən sizi burada görmüşkən. Bizim teatrda adətən çox zaman, yəni klasik teatr, ənənəvi teatr sayılır deyən, çox zaman monumental tamaşalar, yəni bizdə artıq Sumqayıt Dövlət Dram Teatrında 53 yaşı olmasına baxmayın, həmişə monumental tamaşalar olub. Siz təsəvvür edin ki, Sumqayıt Teatrında Qoy bütün şərq bilsin tamaşası olub. Ulu Öndər Heydər Əliyev özü baxıb o tamaşaya. Nərmanovun obrazı. Nərmanovun obrazı olub orada. Yəni, bunlarla başlayıb. Ondan sonra bizdə Nobel mükafatı laureatlarının John Galsworthy, Eugene O'Neill, Mrojikin əsərləri qoyulub. Yəni, belə bir təcrübəmiz var. Ümumiyyətlə, bizim teatr monumental tamaşaları çox xoşlayır. Yəni, bundan əlavə, indi növbəti il üçün bizim tamaşılarımız var. İnşallah, onları da təhvil verərik. Bəzilərini sirkimi saxlayırıq, yəni sürpriz edirik. Bundan qabaq da bir zəfər günlə bağlı, onda mən yazmıyorum, balaca bir şey, bir pərdəli idi, missiya. Missiya tamaşı. Onu da mən müəllifim mənədir, maraqlı. O ancaq, belə deyək, şəhid ailələrini çağırdıq, Qarabağ əllərini çağırdıq və ziyalları onlar üçün, yəni, biletçiz. İlk zəfər tamaşamız oldu. Orada da qəşən sücət xətti atmışdı Hafız müəllim. Yəni, onu da biz bir nisdəfə oynadıq. İnşallah, hələ onu oynayacaq. Onu sən də hətta bizdə aksiya keçirdik. Yeni il qabağı, Noruz bayramında şəhid əllərinə yardım vermək üçün ictimai təşkilatlar gəldi. Tamaşadan sonra... Çox sözəl. Ümumiyyətlə, ictimai işlərdə də Sumqayıt Dövlət Tamaşaçılarımızı dəvət edirəm. 2 gün premieramız oldu bizim. Sonra hansı günlər oynanılacaq? İndi bu yaxınlarda biz planı tərtib edəcəyik və biz Facebook, sosial şəbəkələrdə elanlarımızı verəcəyik. Çalışacaq, biz televiziyada elan verək ki, yəni tamaşaçılarımız bilsin. Yəni bu yaxınlarda inşallah 3-cü, 4-cü premieramız olacaq. Biz hətta dostlar vardı elə, mədəni kanalını asib edən, digər yaradı təşkilatda gəlmək istəyirdi Sumqayıt, biraz alın mavzularda onlar da istəyirlər və biz düşünürük ki, inşallah yəqin ki, naziriyə müraciət edəcək və bu Bakı teatrlarının birində Nizaminin yurdu Gəncədə oynamama bunu günahdır. Çox doğru deyirsiniz. Və hətta biz fikirləşirik, görək, bəlkə Türkiyə ilə bağlayan qastrolar, çünki çox maralı irfani söhbət var orada, irfani düşüncə var. Tüm bunlara görə biz uğurlar sizə. Hər tamaşası üçün yem var orada. Bəli, uğurlar arzuluyuruz sizə. Təşəkkür edirik və söylədiyiniz kimi bu tamaşa harada oynanırsa, ümumiyyətlə, Sumqayıt Dövlət Dram Teatrının repertuarı hər zaman biz Mədəniyyət kanalında
bunu əməkdaşlar olarak işıqlandırmağa hazırıq. Sevilən mədəniyyət ocaqlarımızdan biri de 53 yaş olmasına baxmayaraq. 55 olacaq. 55 olacaq. Artıq 55. Ne güzel. İndidən təbrik edirik. Uğurlar arzuluruq. Teşekkür ederim. Söhbətin sonunda istərdim ki, qayəni tamaşaçılarımıza anlatım. Belə ki, Xəzinə adlı tamaşa Nizami Gəncəvi motivləri əsasında Sumqayıt Dövlət Dram Teatrında uğurla həyata keçdi. 2 gün premyeri oldu. Və tamaşanın ssenari müəllifi Hafiz Ataxanlı, eyni zamanda tamaşanın quruluşçu rejissoru Sumqayıt Dövlət Dram Teatrının baş rejissoru xalq artisti Firuzun Məhərrəmov idi. Bu dəqiqələrdəki qonağımız. Dostlar, uğurlar arzuluyoruz sizə. Təşəkkür edirik gəlişiniz üçün.